Salam hörmətli tamaşaçılar. Eyni zamanda, eyni vaxtda sizi Ötən Günlər proqramından böyük məmnuniyyətlə salamlayırıq. Bugün biz Azərbaycan kino sənətinə layiqli töhfələrini vermiş xalq artisti, kino rejissor Oktay Mirqasımov haqqında danışacağıq. Oktay Mirqasımov haqqında təbii ki, dəyərli dostları ilə, sənət yoldaşları ilə bir yerdə söz açacağıq. Oktay müəllimin Azərbaycan kinematografı üçün gördüyü işlərin həcmindən, miqyasından, ölçüsündən, bu sahəyə olan faydasından söz açacağıq. Bir sözlə, bugünkü ötən günlər də digər ötən günlər qədər maraqlı olacaq. Buna əmin ola bilərsiniz. Bəli, Oktay müəllim çox maraqlı insandır. Təbii ki, veriliş də maraqlı keçəcək. Qonaqlarımızı təqdim edək. Oktay Mirqasımov, xalq artisti. Çox dəyərli bir ziyalımız. Xoş gördük sizi, Oktay müəllim. Və təbii ki, masa ətrafında əyləşən digər insanları da böyük sevgi ilə istəyirik təqdim eləyək. Bu, Respublikamızın xalq artisti, Pantomima Teatrının yaradıcısı, bədii rəhbəri Bəxtiyar Xanızadədir. Şair, yazıcı, dramaturg Seyran Səxavət. Və kino rejissor, eyni zamanda Oktay Mirqasımovın tələbəsi Ərturan Nəcəfi Göl. Xoş gördük sizin hər birinizi, əziz qonaqlar. Söhbətə başlamazdan əvvəl gəlin Oktay müəllimin yaradıcılığı haqqında. Oktay müəllim, sizin haqqınızda maraqlı bir sujətə biz baxdıq. İndi sujətin davamı olaraq istəyirik söhbətə də elə sizlə başlayaq. Maraqlı bir fikriniz var ki, kino mənim üçün həyatın ziddiyyətləri ilə tanış olmaq və onları hisslərimi ifadə etmək üçün bir vasitədir. 16 yaşından siz kinodasız, filmdəsiz və təbii ki, bu illər ərzində özümü kəşf edirəm, kinonu da hələ kəşf edə-edə gedirəm deyirsiniz. Nələrdən bizə danışa bilərsiniz bu keçdiyiniz kino adlı ömür yolundan? Bugün nədənsə üstünlüyü bilirsiniz nəyə verərdim. Bəxtiyar Xanizadə, siz onu təqdim elədiniz ki, teatr rəhbəri və pantomima filan. Bəxtiyar müəllim super səviyyəli kino aktorudur həm də, teatr adamıdır. Baxmayaraq ki, birinci dəfə biz bu haqda danışanda o mənə demişdi, mən kinonu sevmirəm. Çünki orada texnika çoxdur. Texnikadan zəhləm gedir. Deyəsən, bu cür nəsə mənə başa salmağa istədi. Amma yazını oxudum, nə olar, mən razılıq verirəm. Mən niyə bunu dedim? Çünki kino... Kino mənim həyatımdır. Eləcə də, yəqin ki, gənc rejissorlar da var, onların da həyatıdır. Amma kinoda böyük ziddiyyətlər var, böyük təzadlar görünür. Kino adamı bəzən məcbur eləyir ki, özündən təzadlar, təbiətində olan mülayimlik, insanpərvərlik, nə bilim, belə keyfiyyətlər onu unutsun. Çünki böyük sərtlik tələb eləyir. Və mən buna görə deyə bilərəm öz adımdan ki, mən özümü nümunəvi kinematografçı hesab eləmirəm. Çünki mən, bax, insani prinsiplərimi unuda bilmək. Onlar mənim üçün daha böyükdür, daha dəyərlidir və buna görə inanın ki, mən kinoda bəzən uduzuram. Bax, bu belə bir şeydir, bu paradoksdur. Heç də onu uduzmursunuz. Sizin o əxlaqı dəyərləriniz, həyata baxışlarınız, əqidələriniz, hamısı çəkdiyiniz sənədli və bədii filmlərdə öz əksini tapıb. Mən belə deyərdim, yəni bir tamaşaçı kimi belə deyim də. Özü də sözünüzə qüvvət bir vacib xəttə var ki, Oktay müəllimin bütün filmlərində vətən
Azərbaycan deyilən bir xətt keçir. Hansı mövzuda olursa olsun. Ona görə həyatınız və kino kənardan belə görsənir də, indi biz belə görürük. Üzr istəyirəm. Bəlkə filmlərimdə görünür. Amma bu mənim ali prinsipimdir. Bax, biz Seyran müəllimlə bir yerdə gəlirdik bura və mən Seyran müəllimə söylədim. Dedim ki, mən Moskvada oxuyarkən bir prinsipi özümdə gördüm və kəşf elədim. Bildim ki, mənim şəxsi qürurum milli qürurumla bir vəhdət təşkil eləyir. Bu ayrı görmürəm bunları. Bu onsuz da əvvəldən var idi. Yəqin ki, əcdadlardan da gəlir və ümumiyyətlə biz Azərbaycanlıyıq. Mən hesab eləyirəm ki, vətənə Azərbaycanlılar qədər bağlı olan başqa bir xalq tapmaq bəlkə də çətin olar. Oktay müəllim, siz bir köklü, əsrli bir ailədən çıxmısınız. Və mənim bildiyimə qədər, indiyə qədər də sizin evinizin qapınısının üstündə Mir Əsədullah Mir Qasımovun adı yazılıb. Azərbaycan Elmlər Akademiyasının ilk prezidenti sizin atanız. Və onun həyat yolu haqqında biz filmdə çəkmişdik, onu mən öyrənmişəm də. Onun çox gözəl, hamıya nümunə olacaq bir həyatı və yaradıcılığı olub, işi olub. Siz də onun oğlusuz. Və o keyfiyyətlər də sizə keçib, elə deyilmi? Təbii ki. Genetik faktor sözünü deyir Oktay müəllim. İnanın ki, səmimiyyəm, mən o kişinin kölgəsi də ola bilmərəm. O çox böyükdür. Amma sizə minnətdaram ki, siz bu fakta fikir verdiniz ki, mən bu çox köhnə, hətta rəngi getmiş belə. Dəbdən çıxmış belə lövhəni mən götürmürəm. Daha da mən onu təzəliyirəm, mən onu sürtürəm, mən təmizləyirəm, özüm öz əlimlə təmizləyirəm. Çünki mən keçmişə çox bağlıyam. Çox bağlıyam. Həm də Oktay müəllim, bu sizin kökünüzə sədaqətinizdir. Keçmişinə də, ailəmin keçmişinə də, kinematografiyamızın keçmişinə də çox bağlıyam. Və o evdə, indi bizim qonaqlarımız var, onlara danışacaqlar, amma sizin veriliş sizə həsr olunub deyə o qədər suallar coşub daşır ki, o evdə çox görkəmli insanlar yaşayıb. Bülbül, Niyazi, Müslüm Maqamayev. Allah rəhmət eləsin. Siz onlarla qonşu olmuşsunuz, uşaqlığınız onlarla keçib birlikdə, elə deyilmi? Təbii. Ya, bunun da böyük təsiri oldu sonradan yaratdığı filmlərə. Bəli. Bir yerdə yaşamaq. Heç orada mən bir an institutada da girmək lazım deyil. Orada həyat yolu bir akademiyadır. Akademiyadır, əlbəttə ki. Orada hərdən danışır xatirələrindən. O da sən dünyaya gəldə atanızın neçə yaşı olub? Atamın 60 yaşı olub. Eşk olsun, yaxşı olsun. Sonra. Üçüncü uşaq olub. Amma Mir Əsədullah Mir Qasımov uzun müddət Novosibirskdə oxuyub, yəni oxumağa pulu olmayıb, gəmidə işləyib, elə pul qazanıb, universitetə girib. Və mən bunları nəyə görə deyirəm? Bax, Oktay müəllimin yaradıcılığı, onun ssenariləri, filmlərində bu insani dəyərlər, bu təmizlik, çətinliklərdən çıxmaq, mənəvi dəyərlər öz əksini tapıb ki, bu da onun nəslindən, kökündən gəlir. Bunları daha yaxşı siz bilərsiniz, Seyran müəllim. İllər bağlayır axı sizi bir-birinizə. Mən Oktaya çox bağlıyam. Yəni, Oktay müəllimi belə götürəndə bu dostluq, insanın böyüklüyü, insanın bir-birinə bağlılığı Salih şeylə deyil, stajla ölçülən şey deyil. Mən Oktay, mən bizim bir dostumuzun 75 yaşı olurdu. İndi də durur, sağ olsun. Azıq. Bir gün qabaq, dəsən, ictimai televiziyadaydı. Fərq eləməz, bizim kanalların birində Mir Qasımovlar haqqında bir filmə baxdım. Özümü o qədər danladım. İnanın ki, mən, Nari xan, yəni bilənlər bilir, mən evdə otururam, tək birdən bir musiqi kimsə oxuyur, tutaq ki, Yaqub Məmmədov, Müzeyin Seyin Seygahında bir mübərriq eləyəndə mən ona əl çaldım. Heç kəs yox deyə, bunu heç kəs görmür, mən özüm üçün bunu eləyirəm. Bir də gördüm ki, Oktay Mir Qasımov. Mən yaxınlaşdım buna, qapıda hələ məclis başlamamışdı.
Dedim ki, bəs dünən mən sizin nəsliniz, kökünüz haqqında filmə baxdım. Siz nə yekə kişilərsiniz, nə böyük adamlarsınız. Azərbaycan nə bəxtəvər xalqdır ki, onun belə bir familiyası var falan. Bununla belə başladım yaxınlaşmağa. Amma mənim bəxtim indi Salih deyir, bəli, mən bəxti gətirmiş adamam. Bütün sahələrdə bəxtim. Əsas odur ki, bəxt edim, uğurladım ki, dünyaya gəlmişəm. 87-ci ildə Oktay Mirkasımov Ayaşka, Ayana onda Ayaşka deyirdiniz siz, elə mi? Deməli, bunlar bizim yazıçıların yaradıcılıq evində dincəlirdilər. Mən də oradaydım da, yazıçı, aydı falan. Mən onda biraz da böyle bir cür hoşuma gəlmədi də, siz sifətdən, mən biraz da surət fərisləm. Mənim sevdiyim adamlar gərək hər tərəfdən yaxşı olsun. Bir balaca kəsir olanda biraz çətin olur. Mən görək 87-də bu kişi ilə dost ola bilərmişəm. Şansı bıraxmışam. Kətçiyəm də, kətdən gəlmişəm. Mən nə bilirim onda, Mir Kasımov nə deməkdir. Düz deyəşək, nə dedir, elə döyür. Və biz ondan sonra yaxın olduq. Mən sizə bircə fakt deyim. Siz sənətdən, kinodan. Məsələn, mən deyə bilərəm ki, Oktay Mir Kasımov Azərbaycan tutaq ki, hələ bəri başdan da, əvvəldən götürək, sənədli film sahəsində inqilab eləmiş bir adamdır. Hə, sənədli filmləri çox güclüdür. Dörd dəqiqəli film, Grand Prix filan, bunlar mənlik deyilir. Adam işinə görə mükafat alar da, almaya da bilər. Bəlkə də almamağın böyük mükafatdır. Onu da Allah bilər. Onu da mükafat verənlər və mükafat alanlar bilər. Düzdürmü? Mən bu yaxınlarda bir möhkəm xəstələndiyim insandan danışaq. Oktayın bütün nailiyyətləri, bax, sənin də aparıcı kimi, Nailə xanımın, hamımızın nə bir qram haradasa uğurumuz varsa cəmiyyətdə, sənətdə, televiziya məkanında. Bu, özümüzün zənginliyimizdən gəlmək şeydir. Bunu bura proqram kimi qoymaq olmaz. Mən xəstələndim Nailə xanım da, Allah üstünüzə sağlıq. Hamı xəstələnə bilər də, canım mənim, elə deyil. Ən az tanıdığım dostlar içində, Oktay məndən biraz, mən ondan biraz cavanam. Deyə bilərdim, Oktay məndən böyükdür. Görsən, elə deyimləm, deyirəm, mən ondan biraz cavanam. Və Oktay mənim son beşik dostumdur, Nailə xanım, son beşik dostumdur. Bundan o tərəfə də mal lazımdır, döz. Ona görə yox ki, bu hər yanı bağlayıb. Ona görə ki, mən belə bəsdir də. Mən xəstələndim, ciddi xəstələndim. Qısa deyəcəm orasını, Oktay gəldi mənim yanıma yazılar tifağına. Dedi, olar sən deyən kim deyəm də. Dedi, Seyran, mən səni çox sevdim. Məndə pul da var, maşın da var. Biz onun kimi danışmıyız. Cəddim də var, bilirsən yəqin. Mən sənə bu üç sahədə nə lazımdır kümək edərəm. Məmnuniyyətlə mənim qardaşım. Bucaqladı məni, Nailə xanım, biz insanıq. Doktordan, davadan, dərmandan, bax, Oktaya terapiyadır bu. Söz də məlhəmdir təbii ki. Bax, bu saat Azərbaycan xalqında, bu saat dünyada, bəşəriyyətdə, bax, bu Oktay terapiya çatışmır. Seyran müəllim, mən çox üzr istəyirəm. Siz indi danışdıqca sizə də baxıram, qonaqlara da, Oktay müəllim kimi bir rejissor, hamımız hakim kəsilmişik sizə. Və mən düşünürəm, əgər belə dostluğunuz varsa və sizin çox gözəl auditoriyanı əldə etmə bacarığınız, bir istedadınız var, aktor istedadınız var. Nə əcəb Oktay müəllim, indiyə qədər bir filmdə bir kamera qarşısında dəvət eləməmsiniz Seyran müəllimi. Gözəl bir qəhrəmanınız ola bilərdi sizin o hansısa bir filmdə. Onu bəlkə də planlaşdırırıq. Lazım deyə bu cür istedad. Növbəti filmə başlamışıq. Elə Ərturan də o qrupada çox məsuliyyətli işlə məşğul olur. Seyran qardaşımız bu filmin redaktoru kimi gəldi. O öz yerində, amma o gözəl aktor ola bilər. Bilirsiniz, siz fikir verirsiniz də onun nitkinə. O Qarabağlıdır. Özü də nümunəvi Qarabağlıdır. Və dili də dili. Dili çox yaxşı, həm akademik dili də bilir, həm də ki, xalqın dilini də bilir, Qarabağ. Demək, stilində danışa bilir və filmimizin bir qəhrəmanı Bakılıdır, biri də Qarabağlıdır və onların arasında böyük bir dartışma gedir, ondan sonra da qardaşlaşırlar. Və bu Seyran akademik bizə bu
məsələdə kömək edir. Bircə cümləyinə yekunlaşdırım. Qardaşım girdi sözümün arasına. Deməli, Oktay'ı 100 adam tanıyırsa, belə götürək də rəqəm şərti, rəqəmli alıq. 100 adam tanıyırsa, Oktay'ı yaxından tanıyırsa, azdan çoxdan. Deməli, 100 Oktay Mirqasım var. Düzdür mü? Hərənin öz Oktay Mirqasımı var. Gözəl. Gözəl bir tərif. Gözəl. Növbəti bir qonağa keçməzdən əvvəl biz sizi təbrik eləyək, Seyran müəllim. Qoy bunu tamaşaçılarımıza da söyləyək. Oktay müəllimə də xoş olar ki, ona həsr olunmuş verilişdə biz bu faktı deyirik. Deməli, Azərbaycan Yazıçılar Birliyi tərəfindən Seyran müəllimin Nikroloq əsəri ilin ən yaxşı romanı adına layiq görülüb. Bu münasibətlə təbrik eləyirik və uğurlar arzu edirik qələminizə. 19 il sağ ol. 19 il gec də olsa, 19 ildən sonra da olsa, mənə çox xoş oldu. Bu olub 19 il qabaq. Çox təşəkkür edirəm. Geç heç nə olmur. Ruslar məcür deyir, Oktay onu bilər yaxşı. Luci Pozna Çemnikov'da. Təbrikler. Oktay müəllim, bir 30 ildən çoxdur ki, Mədəniyyət və İncəsənət Universitetində dərs deyirsiniz, professorsuz. Xeyli tələbələriniz var olub, onlardan biri də yanınızda oturub. Baxmayaraq ki, bayaqdan deyirsiniz ki, yoxdur, artıq tələbəm deyir, rejissordur, amma düşünürük ki, tələbə ömrü boyu tələbə olaraq qalır. Onun dilindən sizi eşidək. Buyurun, Ertuğrul. Leonardo da Vinci deyir ki, yazıqlar olsun o şagirdin, öyrəncinin halına ki, uğurlu olmaqda öz ustadını ötüb keçməyə cəhd göstərməsin. Düzdündə incəsənətdə rəqabət anlayışı o qədər də düzgün deyil mənim fikrimcə. Amma hər halda bu söz belə güclü motivasiya yaradır adamda və adam fikirləşir ki, hə, nə yaxşı mən kurs rəhbərimlə rəqabət eləsəm, nə olar görəsən? İndi bu söz nə qədər güclü motivasiya yaratsa da, əməldə çox çətin olur. Mənfi sonucu da çox olur, müsbəti də çox olur. Mənfisini götürsək, məsəl üçün mən deyim, Zigmund Freudunan onun ən sevimli seçilmiş öyrəncisi Carl Gustav Jung, arxetip və kollektiv alt şuur nəzəriyyəsinin banisi. Bunlar bir qısa müddət bir-birlərini çox sevirlər, çox sonra böyük bir qarşı durma yaranır. Çünki Freud görür, bu öyrəncisi çox belə dahiyanı fikirlər irəli sürür və sonucu çox pis olur, o geniş bir mövzudur, indi ona toxunmuram. Müsbət tərəfini də götürsək, Şəmsi Təbrizi ilə Mövlananı da örnək gətirmək olar ki, bunlar bir-biri ilə tanış olandan sonra tarixdə belə unudulmaz, çox böyük bir münasibət yaradır ki, Şəms Mövlananın üstadı olduğuna baxmayaraq, bütün o, belə deyək, o zaman məktəblərdən çıxırdı ki, yox, bu ustad çatmır mənə, bu yetmir mənə, mənim istədiklərimi mənə verə bilmir. Mən illər boyu İraqda, Suriyada, orada, burada axtardıqlarımı Mövlanada tapdım. Hansı ki, Mövlana deyir, mənim Mövlana eləyən Şəms oldu. Şəms olmasaydı, mən heç vaxt bu ola bilməzdim. Niyə görə mən bu məsələni... Nə gəzən müqayisə gətirir. Ortaya gətirdim. Çox yazıqlar olsun ki, bu... Qısqancılıq anlayışı da bəzən bir pandemiya halına çevrilir. Mənim öz başıma da gəlib, az çox başqa uşaqlarla da bağlı görmüşəm. Adam çox maraqlı şedevr bir ideya gətirib, yeni bir konu gətirib. Görmüşəm ki, hətta onun ustadı, kurs rəhbəri belə qısqanaraq onu alqışlamaqdansa, dəstəkləməkdənsə, bir təhər onu yanlış yönləndirib ki, yox, bu düzgün deyil, belədir, elədir, filandır. Bu mövqeydən məsələyə yanaşanda xoş mənim halıma, nə mutlu olsun mənə ki, belə bir insan çıxdı mənim qarşıma, təkcə mənlə bağlı yox. Hər dəfə yeni bir fikir gətirirsən, yeni bir düşüncələrim var. O qədər böyük maraqla, böyük belə sevinclə, həyəcanla qarşılayır, səni dəstəkləyir ki, siz insan nə qədər özgüvəni yuxarı olursa da olsun, böyük bir şəxsiyyətdən, sevdiyi birisindən alqışlananda, təsdiqlənəndə bu adamın özgüvənin daha da artır. Kef eləyir, adam xoşu gəlir də ki, hə olsun. Ən böyük mənə xoşa gələn tərəf buydu. Tutaq ki, mən hansısa senarini yazmışam, hansısa filmi çəkmişəm, eksperimental bir şey. Bir 10 nəfərə göstərirsəm, baxırlar, bu nədir Ərturan, valla belə baş çıxartmadım, ey, bu nədir? Həmin filmi gətirirsən, Oktay hocaya göstərirsən. Deyir, Ərturan, bunun senarisi mənə versə idilər, mən inanmı bilmirəm ki, bunu mən çəkə biləcəydim, yoxsa yox. Amma öz növündə əladır. Halal olsun sənə. Yəni, bu tipli qısqancılıq olmadan, eksperiment bir şeyə yanaşmaq,
Yeri gəlmişkən, mən Bəxtiyar bəylə də ilk dəfə yaxından tanış olduğumuza baxmayaraq, çox yaxşı bilirəm ki, yəni uzaqdan tanıyıram. Bu konuda da xoşbəxtlikdən Bəxtiyar bəy də bilirəm ki, öz öyrəncilərinə həmişə əl tutmaqda, təkcə bura deyil. Yəni, o vətənpərvərliyi, millətsevərliyi sadəcə verilişlərdə, milli şeirlər oxuyub, yalandan gözyaşı tökməklə deyil, gerçəklikdə heç kimin xəbəri olmadan, kameralar olmadan həqiqi bir millətsevərliyi sadəcə burada deyil, hətta Təbrizdən gəlib burada dərs oxuyan dostlarımızla bağlı xəbərim var ki, eləyirlər. Eynən. Çox yaxşıdır bu. İndiki dövrdə, özəlliklə bu şərq dünyasında belə insanların varlığı qısqanmadan, kimlərəsə yanaşması, onu dəstəkləməsi böyük bir neymətdir. Həm qısqanmadan, həm də ki, onları sayaraq, onlara hörmət edərək. Məsələn, Oktay müəllim bütün tələbələrinin premyeralarına gedib baxır. Bəxtiyar müəllimlə davam eləyək. Elə Ərturanın sözünün davamı olaraq, Bəxtiyar müəllimin mən də tələbəsi olmuşam İncəsənət Universitetində və onun tələbəyə olan o dəstəyini görmüşəm. Bizim qrupda oxuyan, adını çəkəcəm, Nargilə Qəribovanı o qruptan götürdü və bugün əməkdar artist səviyyəsinə qədər yetişdirdi, inkişaf elətdirdi. Və dəfələrlə Bəxtiyar müəllim, Oktay müəllimin də tələbələri bizim televiziyada təcrübə keçməyə gəliblər. Onlar həmişə Oktay müəllimdən elə sözlər danışırlar. Hətta o tələbələrdən birinin bir ifadəsi var idi ki, Oktay müəllim bizə deyirdi ki, rejissor həm də donordur. O, öz potensialını verməlidir, bəxş eləməlidir. Bu mənada siz bunu duyan adam olmuşsunuz. Çünki siz özünüz həm bugün rejissura ilə məşğul olmaqla yanaşı teatrda, belə deyək, onun bədii rəhbəri olmaqla yanaşı, həm də Oktay müəllimin rejissurasından filmdə, kinoda bəhrələnən bir adam kimi bunun bizə bir tərifini söyləyə bilərsiniz yəqin. Oktay müəllimlə bizim görüşümüz çox qəribi olub. Baxmayaraq ki, mən 76-cı ildən bu kinostudiyada, indi oturduğumuz bu pavilyonda Qərib Cinlər Diyarında filminə çəkilmişəm tələbə vaxtımda, birinci kursda oxuyanda. Onda mən həmişə kinostudiyanı cənnət adlandırırdım. Bura girib çıxmaq istəmirdi insan. Və koridorlarda söz yox ki, Oktay müəllimi də görürdüm, bir sıra rejissorları da görürdüm. Amma yəni mənim ona yaxınlaşmağım o illərdə mümkün deyildi. Və zaman keçdikcə çox gec görüşdü Oktay müəllimlə 2000-ci ildə. Belə tanışdığımız var idi, amma yaradcılıq ünsiyyətimiz heç vaxt olmayıb. 2000-ci ildə görüşəndə bayaq özünün dediyi kimi məni dəvət elədi, bir söhbət eləmək istəyirəm. Nə üçünsə bir kamerada qoydu, amma demədi ki, bu söhbət nə ilə bağlı dedi, sənlə söhbət eləmək istəyirəm. Kamerada qoydu, bilmirəm o yazı qalıb sizdə yoxsa yox və söhbətimizi çəkir. Suallar verir sağdan, soldan, teatrdan, kinodan. Kinonun üstünə gələndə dedim ki, mən sevmirəm kinonu. Baxmayaraq ki, kinoya da çəkilmişəm, kinonla başlamışam. Niyə dedim? Çünki texnika məndən üstədi yanır. Teatr mənim üçün daha vacibdir. Teatrda bir dəfəlik canlı aktyor öz qüvvəsini göstərir. Kinoda texnika... Amma çəkildiniz, xeyli filmlərə çəkilmişsiniz. Çəkilmişəm, amma belə də. Və sonradan Oktay müəllim deyəndə ki, belə bir... Sevməsin. Çəkildiyim filmlər də Qəribdən sonrakılar demək ki, olar ki, əksəriyyəti Oktay müəllim filmlərində olmuşam. Və razılaşdıq, çünki senarini oxudum. Hətta onda bilmirəm, Oktay müəllimin yadında da yoxsa yox. Dedim ki, Oktay müəllim, razılaşıram çəkilməyə. Çünki mən orada aktyorluq eləməyəcəyəm. O Rəsul obrazı elə mən özümə. Özünüzsünüz. Onun danışığı da, onun düşüncəsi də, onun ünsiyyəti də. Mənə aktyorluq eləməyə ehtiyac yoxdur. Oktay müəllim də böyüklüyü ondadır ki, sizi görürsünüz həyatda olduğu kimi Rəsul görüb ki, dəvət eləyib. Bilirsiniz, mən o vaxt sizə də dedim, yazanda, mən bunu yazanda sinarini, elə Bəxtiyar bəyi də görürdüm bu rolda. Onun üçün də bəlkə haradasa... Özünü oynayıb da, rolunu yox, özünü oynayıb. Yəni, onun şəxsiyyəti ilə o sima. Amma ondan sonra
həmişə kiçik olsa da, mən Bəxtiyar qardaşıma zəng eləyirəm, əgər filmə başlayıramsa, zəng eləyirəm, deyirəm ki, başlamışam, orada sizə böyük əziyyət verməyəcəyik. Amma bir dənə, çünki o naxışdır mənim üçün. Mən inanıram belə şeylərə. Bəxtiyar qardaşım çəkildiyi film baş mükafat aldı. Dünya Müslüman hansı kinosu Ofsunçu. Ofsunçu film. Kazan film. Kazanda keçirilmiş Dünya Müslüman evet. kinosunun bir ilk festivali. Aha. Oktay müəllim, bəlkə filmlərdən söz düşmüşkən, sizin filmlərinizdən ibarət bir video süjetimiz var. Ona baxaq, sonra sözümüzə davam eləyək. Buradakıların hamısı belədirsə, bizim işimiz çox da asan olmayacaq. Fizlaldır. Nə lazımdır məndən soruşun. Nə lazımdır? Soruşacaq. Держи его. А? Эй! Эй! Кюмегянин! Yorgunluktan da. Oradan bir şey getirin üstüne öte. Ayrılıq günü çatdı. Onları yola saldıq. Allah bilir, bir də haçan görüşəcəyik. Yox, icazə vermədilər. Bizim alyans pisdir. Dəhşət dərəcədə pisdir. İx bin... Mən yorulmuşam. Ya... İx bin... Evə qayıtmaq istəyirəm. Amma qəribədir. Başa düşürsən? Sən bu alyansı dağıda bilməzsən. İx... Özüm Gürcüstana gedəcəm. Findi Markus Şeferin... Markusu tapıb. İlin gezik... Üzünə. Avqrat. Qəbrinə. Boşqabına tüpürəcəm. Salam. Salam, 5-də artıq. Anamgil gəlməyib? Yox, bağdadılar. Mən soruşan olmayıb ki. Hələ tezdir. Əlsin, sizdə elə zəhərdir. Demur, səni soruşurlar. Bəs hələ tez döyür. Həmişə bu vaxtlar Sultançıq zəng vurur. Sənin o sırtıq adaxlın.
Sənə baxanda o peyğəmbər evladıdır. Peyğəmbər evladı nişanlısına badımcan alıb bağışlamaz, özü də kilosu 60 manatdan. O baxır adamın fərasətinə, kimisi 60 manatdan yiyir, kimisi də gözləyir. Eşidirəm. 6 qəpik olanda yiyir. Eyb yoxdur. İcazənizlə əynimi dəyişim. Ya, bu nədir? Heç vaxt mən belə şey yeməmişəm. Mənim möhtərəm ağam. Bu geyim sənə elə yaraşır ki... İstəmirəm də, boğur məni. Dəyiş bu paltarı, əmr eləyirəm. Boğur da məni. Bu başqa məsələ. Düş aşağı, xahiş eləyirəm. Sən məndən axı xahiş nə eləyirsən? Sənin işin əmr eləməkdir mənim ağam. Əmr eləyirəm, bu saat duş tavanla. Elə bil ki, öz evindəsən. Aldım. Oktay müəllim, filmlərinizə baxdıqca adam bir şeyi çox aydın duyur. Orada bir həyat fəlsəfəsi var hər filminizdə, bir insan taleyi var. Həyatın özü var hər filmdə. Düşünürəm ki, biz sonraki dəqiqələrdə bu filmlərin çoxsu haqqında qısa da qısa olsa... O da zaman imkan versə. Mənə gərək elə filmlər var ki, orada bəzi məqamlar olaraq mütləq toxunacaq sonraki söhbətlərimizdə. Biz Ərturanla indi sağollaşacaq. Ona görə bir son olaraq Ərturandan bir şey soruşum. Biz deyirik ki, Oktay müəllim, filmlərində bir insan taleyi, bir həyat fəlsəfəsi var və təbii ki, tələbələri ilə münasibətdə də o təkcə ixtisası öyrətmir, həyatı öyrədir axı. Həyatı bilgilərdən nələr öyrəndiniz Oktay müəllimdən bir tələbə olaraq, ümumiyyətlə tələbələr adından deyə bilərsinizmi? Sual çox belə geniş çevrəli bir sualdır. Bu haqda mən danışsam, bəlkə gərək bir saat danışam, ona görə birbaşa cavab verməyəcəm sualınıza. Başqa tərəfdən icazə versəz, yanaşmaq istəyirəm. Mən hal-hazırda bir kitab oxuyuram. Kinoda unudulmaz personajların yaradılması. Xanım Linda Sigerdən, Çağdaş Dramaturgiya ilə bağlı yazır. Bu, orada filmlərdəki qəhrəmanlar, maraqlı personajları örnək gətirir. Onların necə yaradılması, alt yapısı, keçmişi və və. Bunu öyrənmək istəyirsən, təbii ki, oturursan filmlərə baxırsan, həmin personajları görürsən, örnəklər də var, təhlil eləyirsən. Amma yenə də o qərb mədəniyyətinə aiddir deyə belə tam da %100 yararlı olmur bizə. Yəni, belə deyək, milli örnəklər lazımdır gənc yaşdakı adamlara ki, hələ bəlkə həyat o qədər də yaxşı mənimsəməyiblər, çevrələrini yaxşı tanıya bilmirlər. Ustadımdır deyə, mənəvi atamdır deyə, kurs rəhbərim olubdur deyə demirəm, iddia ilə bu sözü deyirəm, sözümün arxasında varam. Yəni, kinoşünas tənqidçi kimsə mənə yox, düzgün düşünmürsən deyərsə də canlı yayımda oturub təhlil eləyib, tartışmağa da hazıram. Bax, bu maraqlı, əbədi, unudulmaz personajların yaradılmasında Oktay hocamızın filmlərində mənim üçün nümunəvi qəhrəmanlardır. Və ona görə də hər bir filminə, təbii ki, özünün təsdiqlədiyi kimi mənim əsas 8 filmim var, tam metrajlı. Hər bir filminə bura qədər mən 3 dəfə baxmışam. Yəni, o personajları, dediyiniz o həyatı personajları analiz eləmək üçün, yəni milli mentalitetimizə, mədəniyyətimizə uyğun bir adamlar kimi və çox böyük bir örnəklər olub. Uzun sözün qısası, mən hansısa bir qərbdə də yazılan bir kitabı götürüb, özüm üçün oxuyub, nələrsə öyrənmək istəyəndə, nə yaxşı ki, bu tərəfdə bunun canlı bir örnəyi var və mən qoyub, həmin o örnəklərlə tutuşdurub, nələrsə özümə götürə bilirəm. Qısaca da dediyinizə toxunmaq istəsəm, uşaqların biri bir dəfə Oktay müəllim bir tapşırıq vermişdi, orada nəsə qısa sujetlər çəkib gətirməli idi. Uşaqların biri pəncərədən bir qoca qadındır, çətinliklə yol yeriyir və onu çəkib. Nəsə gətirdi, biz də göstərdi, biz də baxdıq, hə, maraqlıdır. Sonra Oktay müəllim gəldi və oturdu, baxdı. O anı mən yaşatmaq istəyirəm icazənizlə və Oktay müəllim baxdı, ax, ax, bəhbə, əla. Və bunu deyəndə nəsə mən belə müsbət mənada diksindim axı, mən buna baxmışdım axı, nə var? Təzədən biraz da belə yaxınlaşdım və gördüm o qadının o əlini qaldırıb çəliyi biraz qabağa atmaq, sonra o biri addımını atmaq, sonra bir dayanıb, nəfəs alıb və dönüb baxmaq və sonradan hərəkət bu qədər incəlikləri ilə bunu
görmək, yaşamaq, analiz eləmək. Mənim üçün yaşamımda, indi də deyirəm, bax, sümüklərim gicildədi, tüklərim biz-biz olur o anı. Böyük bir olaydı, böyük bir hadisə idi mənim üçün ki, yaşamı, həyatı, insanları necə görə bilərsən, necə duya bilərsən ki, bunu sən öz yaradıcılığında da yansıda biləsən. Görsün, sizin fikir vermədiyiniz detallara o qədər diqqətlə yanaşıb ki, bu sizə ömür boyu dərs olub. Və işi də öyrədib. Və biz indi Ərturanla təəssüf ki, sizə çox sağ olun deməliyik. Çox gözəl danışdınız öz müəlliminiz haqqında. İnşallah gələcək verilişlərimizdə yenə sizi gözləyirik burada. Çox xoş oldu mənim üçün də. Sağ olun. Çox sağ olun. Yola salaq. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Təşəkkür edirik Ərturan Nəcəfi Göl, kino rejissor və Oqtay müəllimin tələbələrindən biri. Biz davam edirik. Davam edirik verilişə. İndi isə Oqtay müəllimin daha bir dostu, xalq artisti Mübariz Tağıyev öz gözəl xatirə
Hoş geldiniz Mübariz müəllim. Mən cinəm, cin əsilcin. O cin haqqında danışacağıq biraz sonra. Oktay müəllim sizin haqqınızda deyir ki, mələk qədər təmiz, ziyalı, ləyaqətli bir insan. Bəs siz Oktay müəllim haqqında nə deyirsiniz? Oktay müəllim həqiqi mənada həm ziyalıdır, həm yaxşı dostdur. Valla nə deyim, bir insan elə bil ki, təbiətdən müəyyən vergilər var da, hər şey, hər tərəfli, yəni Oktay müəllim də daxilində var. Siz neçə ildir dostsuz? Cim mikrorayonda filmin çəkiləndən əvvəl tanış idiniz. Rafiq Babayevdən başlayıb, rəhmətli Rafiq Babayevdən yaxınlar indi olmasınlar. Yəni tanışlığımız oradan başlayıb. Kino studiya və s. Bu, yəni indi bu məkan mənim üçün də belə deyək, doğmadır. Burada bizim bir səs yazma evimiz vardı. İndi olan bilər tamaşaçılarımız bilmirlər biz harada yerləşirik bu məkan. Aidiyyatı yoxdur, yəni buradadır. Bir səs yazma evimiz vardı. Yəni səhərdən axşama kimi iş prosesi gedirdi. O mahnı, bu mahnı. Demək olar ki, 80-ci illərdə yazılan, çəkilən filmlərin əksəriyyəti o studiyada yazılıb fonoqramlar. Bir vaxtlar gedirdilər Moskvada yazmağa, nə bilim, Peterburqda nə bilim, neynəməyə sonra. Yəni o studiya çox rəqəmli studiyaydı, yəni müasir. Yəni o yaranandan sonra çox şeylər dəyişdi əlbəttə. Özür istəyirəm. Rafiq Babayev bir öz ailəsindən başqa bir böyük bir ailə yaratmışdı. Biz o ailənin üzvləriyik. Dostlardan ibarət bir ailə. Bəli, dostlar. Bəli. Bilirsiniz, mart ayında iki dəfə bu qəbirstanlığa gedilir və biz hamımız bu ailənin üzvləri, o cümlədən hörmətli və çox sevdiyimiz bir ziyalı, mübariz qardaşımız. Biz hər iki dəfə mart ayında oraya ziyarət edirik və yığışırıq. Çox böyük bir izdiham olur bəzən orada Rafiqin məzarı üstündə. Nədən? Çünki onun gücü o qədər çoxdur, indiyə də çatır. O, insanları birləşdirib, həmişə birləşdirib. O, bu studiyanı yaradıb, o, kino musiqisində yeni prinsiplər təklif eləyib, qoyub ortaya və indiyə qədər bəstəkarlar kino musiqisində o prinsiplərlə işləyirlər. Və Rafiqin nə qədər dəyərli olduğunu biz hesab edirik ki, ölçmək mümkün deyil. Bu, çünki bu həm insani faktorlarla bağlıdır, həm peşəkar, həm də ki, vətəndaşlıq faktoru ilə. Uzun danışmaq bəli, istəmirəm. Bütün bu dostları da birləşdirən çünki bir ruh var idi. Bu, Rafiq Babayev ruhu və sizin ruhunuz. Həqiqətdən biraz zəif bir şey, söz çıxacaq. Həqiqət çox zəngindir. Mənim sənət yolumda yəni bir cığır var ki, mən həmişə yada düşəndə deyirəm ki, əfsuslar olsun. O vaxtlar mən yəni yoxudum o film çəkiləndə, Rəşidin birinci filmi çəkiləndə. Oktay müəllim orada xarqələr yaradıbdır. O filmdə, bir filmin içində ona 15-ə yaxın klip çəkilib. Bəli, iki yəni o vaxtlar ki, spes effektlər yoxdur, bir şey yox. Biri də Qara Qarayev haqqında.
Bəli, və ikisi də fərqli-fərqli süjetlərlə. Yəni, yox, ona gəl bənzər olmayan sürücü qastrol filmin deyirsiniz. Bəli, bəli. O film bilirsiniz nə var? O vaxtlar heç bir o effektlərdən bir ətər yox idi, heç bir şey yox idi. Faktiki olaraq görün ki, tamaşaçıya yaxınlaşdırsın müəyyən yollarla, məsələn, o da rejissorun yəni, öz gücüdür də, öz biliyidir, istisal. Adam baxsan, böyünki gündə yorulmursan, həqiqi mənada, hər bir mahnı bir klipdir. Mübariz müəllim, Cim Mikrorandayı filmindən sonra biz bu barədə sizinlə danışmışdıq. Sizin az qala ailəniz sizdən imtina edilir, elə deyil mi? Ailə qohumlarım görmüşsən. Özüm cin, necə edir? Danışın o məsələ. Mən cinəm, bir nəsil cin, qohumlar cin, nəsil cin. Vay, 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 təsəvvür edirəm mən. Bütün qohumlar hərdən bir belə də, gülə-gülə, hə də, biz də belə də elədin, cin elədin, qoydun ortalığa, hərəsə atmacılarla. Amma Mübariz müəllim, siz də mahnını çox obrazlı ötürmüşsünüz, ha? Siz məhz Mübariz müəllimi dəvət elədiniz? Akif Səmədoğlunun idi. Aha. Bu filmdə bütün mahnıların mətni Allah rəhmət eləsin Vagifin. 8 mahnı oxumusuz bir filmdə. Yəni ayrı personajlardır hamısı. Bir-birinə yəni uyğun olmayan bir şeydir. Yəqin ki orada Oktay müəllimin böyük xidməti oldu. Yox, Oktay müəllim orada bilirsinizsə tutmaqla. Rafiq Babayevdən yazırdıq. Bir də görək ki Oktay müəllimin cizgilərində uca hiss olunur ki o deyil. O deyil. Bu artıq Rafiq Babayev dedi ki, mən sən biz deyəlim ki, yəni bunu montaj eləyərik, o biri dubuldan buranın ətədər. Oktay müəllimə də bir xasiyyə o dubul məsələsini sevmir. Yəni, bax, indi nə varsa onu eşitmək istəyirəm mən. Yəni, 3-4 dubul eləyirdik, birini seçirdi və səlam. Mənə xoş gələn buydu. İndi alındı, alınmadı bilmirəm. Onda səs tembrini dəyişmək mümkün deyil. Ancaq ki, hər bir... Çox maraqlı vokal yanaşması. Bəli, çox maraqlı müğənni işidir. Yox, mənim üçün böyük bir məktəb idi. Nədirsə, onu danışmayaq. Amma musiqi və vokal və mətin vəhdəti burada çox ləzzətlidir, çox mükəmməldir. Oktay müəllim, siz nə qədər təvəzzökar insansınız. Bax, proqram başlayandan biz istəyirik sizin nailiyyətlərinizdən, filmlərinizdən, uğurlarınızdan. Söhbəti çevirir, səmti dəyişir. Oktay müəllim, gəlin belə eləyək ki, onda səmti dəyişmişkən, biraz da bir balacada mən səmti dəyişim. Sizin bir çox filmlərinizdə qızınız Ayan rollarda çəkilib və çox gözəl, zəngin texnikaya malik bir aktrisadır. Və o filmlərin çoxunda Ayan ağlayır, o istirablar çəkir və o elə bir aktrisadır ki, onu kimyəvi maddələrlə gözyaşı tökmək lazım deyil. O bunu yaşayaraq, içindən bu obrazı yaşayaraq gözyaşları çıxarır. Və Ofsunçu filmində də Bəxtiyar müəllimlə çəkilib Lal qızı oynayır və orada evlənmə təklif edərkən o Ayanın keçirdiyi hisslər bizi ovsunluyur elə bil ki. O kadrlar indi varsa göstərə bilərlər, bizim rejissorlarımız verə bilərlər. Sizə verdiyim sual, baxın, indi baxaq sonra o sualı mən verəcəm sizə. Aha. Bax, burada və başqa filmlərdə də var da, yəni Ayanın istirahları, emosiyaları. Bax. İndi sənin öz adamın var, Mədinə. Ha. Yoxdur. Yoxdur günahımız. Nə mənim günahım, nə də sənin. Nə olsun? Onsuz da dalınca nə gəldi danışırlar. Nə dəyişir? Xoşuna gəlir.
Baxın, vermək istədiyim sual nədir? Siz bir ata olaraq, rejissor olaraq demirəm, ayanın o istirablarına kənardan necə baxırsınız? Mən unutmuram bu çəkilişi. Bilirsiniz, bu ayanla işlədiyim birinci film idi. Bu uzun bir Bəxtiyar qardaş, sizin yadınızdadır da. Biz onu bir bütöv bir şeylə çəkdik. Özü də operator belə gedirdi, dairə vururdu və aktyorlar bunu böyük bir parçanı oynadılar. Və mən gördüm ki, mənim qızım, mənim evladım orada rejissor kimi baxmırdım artıq. Mən gördüm ki, əziyyət içərisindədir mənim evladım. Unutdum ki, mən çəkilişdəyəm. Və az qala ki, saxlamaq istəyirdim mən bu çəkilişi. İstiraf çəkməsin ayan. Amma sonra ağlım başımdan çıxmamışdı. Amma, o qədər inandırmışdı sizi də belə. Bəli. Hətta rejissoru belə. Və mən ürəyimdə deyirdim ki, bu peşəyə, peşənin xatirinə rejissor öz evladını əziyyətə salır və soyuqqanlı buna baxır. Və özüm də bəlkə də ağladım. Çəkiliş qutardı və ayan döndü. Tam soyuqqanlı baxdı mənə, dedi ki, ata, bir dubl da çəkəcəksən. Onda ayıldım. Deməklə bu peşəkarlıqdır. Bəli, bəli. Peşəkarlıqdır. Amma burada peşəkarlıqla səmmiyyətin arasında fərqi görmək mümkün deyil. Bəxtiyar müəllim, bəlkə davamını siz söyləyəsiniz bizə, nə isə o anları indi yaşadı. Oktay müəllim, valla bizi də yaşatdı. Sanki biz də o meydançada olub o hissləri yaşayan adamlara. Yəni, ayanla işləmək həqiqətən də çox belə həm asan idi, həm də valeh edici idi. Bilirsiniz niyə? Ayanın orada bir kəlmə sözü yoxdur. Mən bilirdim ki, bu nə qədər ağır bir roldur. Sözlü tamaşalar, yəni aktyorun, aktrisanın sözü varsa, sözdən təkan alıb hansısa emosiyalarını oyada bilir. Burada söz yoxdur. Bütün film boyu ayanın ancaq düşdüyü situasiyalarda emosional halları var. Oktay müəllim onu nə cür izah eləyirdi? Yenə də Oktay müəllimin bir rejissor qüvvəsi idi. Onu nə cür izah eləyirdi ona? Mən də valeh olurdum. İki səhnə, biri bu, o üzük taxma səhnəsi. Biz məşq eləməmişdik. Biz bu səhnəyə qədər ayanla ümumiyyətlə çəkiliş meydanında görüşməmişdik. Nə danışırsınız? Amma nə qədər təbii. Çox təsir edici bir. İnanın buna. Oktay müəllim icazə vermirdi. Yenə də biz bayaqdan siz deyirsiniz ki, Oktay müəllim üzərinə gəlməlidir söhbət. Həqiqətən də onun üzərinə gəlməlidir. İmkan vermirdi. Yəni, bu səhnələrə qədər ayanın özünün müstəqil səhnələri var idi, hansı ki, mənlə ünsiyyətdə olmayıb. Bax, bu iki səhnədir. Biri budur, bizi çəkiliş meydanına gətirdilər. Oktay müəllim, demək olar ki, orada bir saman tayası hazırlatdırmışdı ki, orada üzüyü taxandan sonra o emosionallıqdan ayanın halı, huşunu itirməliydi o sevincindən, o haldan saman tayasına yıxılmalıydı. Hazırlamışdı, çəkiliş meydanında demək olar ki, heç kim yox idi, operatordan bir də bizdən başqa. Ayan tamam başqa bir şeylədi, gördünüzsə, ayan o haldan Rəsulu qucaqladı. Elə o da qaldı.
saman tayasının üstünde yıxılmadı. Ama o birisi dağda final səhnəsinin çekilişi. Mən yenə də həm aktrisanın aktrisa, aktyorluq məharəti, həm də bir peşə qarşısında dözümünün şahidi oldum. Doktor mənim onu demədi. Ama onu bəlkə də yadından çıxıb. O çekiliş düşdü soyuq aylara. Bizi qaldırdılar dağın təpəsinə. Mümkün deyil. Onun da əynində bir paltardı, bütün çekiliş yayda çekilib, değil mi? Mənim de əynində bir köynəydi. Ama rejissor, operator hamısı geyimdə, qalın geyimdə, üstəlik də oteldən adyallar da götürüb, bürünüb, yanıblar. Bizi bir balaca qızışdırıb gətirirlər ora. O soyuğa dözmək mümkün deyildi. Ama ayan... Həm də duman var idi, bəli. Dəhşətli duman. Dumanın içindən hər ikisi çıxırdı. Böyük bir kadırdı. Bir kameranın ətrafımızda fırlanır. Deyəsən iki dubl çəkildi, ama ayan o soyuğa dözdü. Ayanın o ve həmin o sözdü ki, bəlkə bir dubl deyildi. Ecazkarlığını, ekrandaki o məharətini biz daha sonra Günaydın Mələyində de gördük. Oktay müəllim. Yani bir kadının hayatının sevdiği insanı itirən kadın, bir tərəfdən teatrın primasının təzyiqləri karşısında ne kadar mükemmel dayanmalıdır ve bunu ötürə bilib aktrisa. Tam. Bəli, Günaydın Mələyi. Şəkarlıq buna deyilir. Bəli. Bəxtiyar kardeşimiz dedi ki, o səhnəni məşq eləməmişdik biz. Siz ikiniz də təəccübləndiniz, mən də təəccübləndim. Bilirsiniz, mən necə qəbul elədim bunu və necə Oktay baba. Bunlar çəkə bilirsin ki, lər. Əlbəttə, siz bütün veriliş tükləriniz biz dayanıb, biz də onu çəkirik. Adamıq dayanıb, adamı tükürük ki, ildə bir kvartalda bir dənə tərəm lazım. Ay Seyran benim, aletsiz. Demeli bu, beni ne valih elədi. Ben öyle filmler görmüşüm ki, çünkü dünyanın başka yerlerinde. Ben çok gelmişim dünyada. Mesela, yani o müqayisada her şey ortalığa çıkıp, demeli Xəmil deyil. Tabii. Ve bak bu dedi, məşq eləməyib, Bəxtiyar dedi. O ben qəfil böyle, içim tamam başqa cür oldu. Bilmirəm, onu bədahətən eləyib, vəhyən eləyib. Bilərəkdən eləyib. Bilmirəm, bilərəkdən eləyib. Bu üç variant dedik də, üçü də bir-birindən gözəl yanaşmadı. Ayıq, sərrat yanaşmadı, üçü də bir-birindən. Amma mən nə valə elədi? Mən elə gəlir ki, indi mən öz ağlımla, öz sistemimlə deyirəm. Oktaya o an elə gəlib ki, sevgi anıdır, elə deyil, sevgi sənəsidir. Sevgi etirafı, evlənmə təklifi. Mən müxtəlif adlar vermiyorum, sevgi. Hə. Ki Oktay, o moment mən 100% inanıram, bir anlıq elə gəlib ki, akşi, sevgini axı məşq eləməzlər, eləcə sevərlər. Düzdür, razısan mən nəzər? Bəli, bəli. Bəli. Ah, sevgini doğrudan elə şeylə var, onları məşq eləmək olmaz. Bəli, bəli. Və Oktay bəlkə də hamıya göstərib ki, məndən sonra gələnlər, məndən qabaqkilər, elə indilər. Sevgi yerin məşq eləməyin. Seyran müəllim, elə məşq eləməməkləri gətirib o cür mükəmməl bir səhniyə çıxarıb. Bax, Azərbaycanda, indi buradan bir keçid eləyim, yarım dəqiqə həyatımıza, gündəli həyatımıza, zad var da nədir, statistikada var. Bax, ümumiyyətlə, biraz bu barədə fikirləşmək lazımdır. Sevgini məşq elədiklərimizdəndir ki, 100 ailə evlənirsə, 90-ı gelir işinin dalıncan. 10% qalan məşqsizlərdir. Nə gözəl söz. Bildin? Məşq, yəni sevgi bu xatiriyə. Seyran mənim, yaradır sözlə. Sevgi bu xatiriyə döyülür, qurban olum sənə. Oktay, mən sənin qadan alım, eşq olsun sənə, bax. Sən ki, elə duranməz, bax, görsən. Sağ olun, biz alışdırırız. Mənim hislərim hamısı yatıb. Bax, orada o sənlə yaradırsan. Burada da məni bu günə qoydun, bu cəmadın yanında. Bu da Oktay müəllimin böyüklüyüdür də. Bax, burada Günaydın müəllimdən söz düşdü. Oktay müəllim, orada tamaşaçılar üçün deyək ki, yəni izləməyən çoxlar izləyib bunu.
bu Qarabağ döyüşlərindən və onun sonrakı ağır nəticələrindən bəhs edir. Mədinənin keçirdiyi sarsıntılar, həyat yolu və s. Oktay müəllim, bu filmin ssenarisi sizindir. Demək olar mı ki, Oktay Mirqasımovun həyata baxışı, əqidəsi, şəxsiyyəti bu filmdə öz əksini tapıb? Mən ümid eləyirəm ki, bütün filmlərimdə qismən nə qədər maraqlıdır, onu mən demirəm, amma hisslərim və ideyalarım ümid eləyirəm ki, az çox bilinir. Ümid eləyirəm. Oktay müəllim, bilinir. Günaydın Mələyim filminin yaranma tarixçəsi də olduqca maraqlıdır. Gəlin bir onu tamaşaçılarımıza danışaq. Siz parkda gəzən zaman bir zabiti görürsünüz. Bəli, unudulmaz bir andır. Və sonra film yaranır. Bir danışın onu, bəli, tamaşaçılar da eşitsin. Bəli. Bir gün küçədə mən fikir verdim ki, bir gənc zabit və onun qoluna girmiş o qədər də gözəl olmayan, amma gözündə nur olan bir gənc, bir xanım, bəli, qız gedir onun yanında və və mən onlara baxdıqca zövq aldım və dedim, ay Allah, özü də zabit deyəsən hansısa tədbirdən gəlirdi. Onun forması o qədər həm elegant, həm də gözəl. Səhv eləmirəmsə, burada bir belə kiçik bir silah var idi və nə deyirlər onlara? Akselbant, bəli. Akselbant var idi və bilinirdi ki, hər ikisi bir-birinə bağlıdır. Bu məni cəlb elədi. Mən baxdım onlara, nə gözəldilər. Özü də zabit. Orduda qulluq eləyən Azərbaycanlı vətəndaş və qız nə bankirin qoluna girib, nə hansısa, nə bilim, kiminsə zabitin qoluna girib və onu şübhəsiz ki, sevir və bağlıdır ona. Qürur duyur. Bəli. Onlar hiss elədi mənim baxışımı nədənsə. Çünki onlar elə-belə adamlar deyildi, deyəsən. Baxdılar mənə, mən onlarla salamlaşdım, istədim onlara bildirim ki, mənim baxışım müsbət baxışdı. Amma onları utandırdım deyəsən. Və onlar baxdılar və getdilər. Sonra arada zabit belə baxdı, nigaran idi yəqin ki. Və bu başlanğıc idi. Və beləcə Günaydın Mələyimin ssenarisi yaranıb. Bəli. Çünki məhəbbət, ailə, amma mütləq kişi döyüşən, müdafiəçi olan, qəhrəman olan bir kişi olmalıdır. Və başladım axtarmağa o şeyi, strukturu uzadı. Mükəmməl də tapmışsınız. Bəli. Və sizin qisas almadan ölmə keçmişdə Məktublar filmi də dərin əxlaqı məna daşıyır, o da. Yəni, orada da elə bir ki, Oktay Mirqasımov müasir dünyamızda çatışmayan mərhəmət hissindən danışır. Və orada dinlərin vəhdəti, dinindən, dilindən, mənsubiyyətindən asılı olmayaraq insanlara qayğıdan söhbət gedir. Mən bağbanam. Mən istədiyiniz bir əməliyyatı apararam bağda, bostanda. Biz elə Günaydın Mələyim kinosunda gördük. Siz orada bağban da oldunuz, suluyurdunuz, kebabçıydınız. Həm də qəşəng çalırdınız piyaninada orada. Sizin bir çox istedadlarınız da var. Və atam nə qədər dürüst və ideal bir vətəndaş olubsa, hamı bilir, tarixdə yazılıb bunlar. Amma o dərəcədə də
beynel millel ideyalarıyla da yaşayıp. Anam da, kardeşlerim da. Ruhu şad olsun. Olabilsin ki biraz Oktay müəllimlə biraz çox danışırıq. Amma bu kiçik verişdə o qədər şeyi sığışdırmaq istəyirik ki, Oktay müəllimlə danışarkən Salih üzr istəyirəm, Nailə xanımla danışmamaq olmaz. Oktay müəllimlə danışarkən ilk öncə Ceyran xanımla, anası Ceyran xanımla danışmamaq olmaz. Nailə xanım çox gözəl bir insandı və onların elə bir gözəl ailələri var ki, bu saat bütün Azərbaycan gənclərinə nümunə olacaq bir ailədir və Nailə xanım o ailədə Ceyran xanımla gördüyü o mərhəmət hissini, diqqəti, qayğını, ailə ənənələrini indiyəcə gətirib daşıyır və onu da qızlarına ötürüb, qızlar da öz ailələrində yaşadır. Mən bunu deməyə bilməzdim. Nə yaxşı ki, qeyd elədiniz, qoy bu bir nümunə olsun bugün ailə həyatına qədəm qoyan insanlara. Seyran müəllim, bir şey soruşum sizdən. Biz bugün Oktay müəllimin bir çox keyfiyyətlərindən, xüsusiyyətlərindən danışdıq, amma bu məsələyə toxunmaya da bilmərik. Artıq proqram da sona doğru gedir. Oktay müəllimin gözəl qələmi də var imiş və Oktay müəllim özü deyir ki, mən yazanda xoşbəxt oluram, məni xoşbəxt eləyən hisslərdən biri də mənim yazmaq anımdır. Hətta onun bilyard oyunçusu ssenarisinin əsasında Bakıda və Moskvada povesti də çap olunub o kitabın. İndi mən bu sualı onun özünə ünvanlaya bilərəm, amma siz yazıçı olaraq bunu daha bizə yaxşı təhlil eləyə bilərsiniz. Nədən belə bir ehtiyac yarandı Oktay müəllim qələmə əl atdı və hətta çap dərəcəsinə can gəlib çatdı yazdığı? Oktay müəllim də bunu bilməmişdi. Öl hamımız bilir ki, qələmdə olan imkan nə kinoda var, nə teatrda var. Bu kino, teatr, bu çərəzdir. Yəni, başqa mənada yox. Xahiş edirəm, yəni qələmin yanında. Bəyək qardaşım Bəxtiyar bir söz dedi. O deyəndə ki, kinodan xoşum gəlmir. Dəmir-dümürü nəzərdə tutur, danqadırıq, səs. Bizim böyük yazıçılarımızdan, çox böyük yazıçılarımızdan biri o dəmir-dümür ona xeyli axar. Adını çəkmək istəmirəm, onu xeyli geri saldı. Oktay müəllim də biz nə dedik? Bu cür adamlar belə, bunlara indi sağlamda demək olar, xəstə də demək olar. Bunlar ömür boyu, hətta yatanda da bəlkə də özlərini ifadə eləmək. Adam da özünü ifadə eləməyən də Salih, məclis olsun, ailə olsun. Qatarda birinlə gedirsən olsun, nə olur olsun, tam özünü ifadə eləməyincə dincəlmir də, düzdürmü qardaşım? Bəli, bəli. Mənim qardaşım Oktay da qələm. Bu, mən oxumuşam, kitabını da verib mənə, jurnalda da çıxmışdı Rusça. Sonra Oktay hətta mənim, mən onun, bəyək dedim, mən onun son beşiyiyəm. Mən də onun bəlkə də ilk beşiyiyəm, bəlkə də həm də son beşiyiyəm ki, mənim bir hekayəmi özü ye. Mənim ağlıma gəlməzdi ki, Oktay Mir Qasımov Seyran Səxavətin hekayəsini Rusiyaya tərcümə eləsin. Gözəl də tərcümə eləmişdi. Elə bilə özü yazıb, ağlım, oğlum, ağlım. Yəni... Seyran müəllim, o kitabı oxuyanda necə tükləriniz biz dayanmadı? O, i̇ndi onu mən sən gələk yanımda olasan, indi yanımdadın gördün də. Mən eyləyəm, oradan eyləyəm. Bir maddəyindik, müğənnili qardaşımız var burada, böyük peşəkarımız. Səndən qabaq dedim, Yaqub Məmmədov Mənsuriyyədə ax seygah eləyəndə gərək ölü də, ölün də olmayan tükü qalxsın, qəbiri də qaldırsın. Yoxdursa sən niyə adam olursan? Ümumiyyətcə sən xeyir olsun bu dünyaya nəyə gəlmirsən? Nə var abala, elə də ölün. Yəni, bir də Oktay bir dənə müsbət, yəni Allah verikisin deyim ki, bəyək Oktay danışdı o, siz dediyiniz o zabit və xanım film məsələsindən. Oktay'ın en büyük üstünlüğü ümmetçə sənət adamının, bu sahədə olan sənət adamının en büyük üstünlüğü budur ki, onun danışığı, o danışanda bu qulaq üçün döyül. Qulaq texniki bir insan orqanizmində texniki bir nədirsə, adını da bilmirəm, olsun qulaq. Amma Oktay danışanda, ümmetçilə belə adicə bir şeydən danışandı, amma çox şeylərdən danışır və onun danışığını mən görürəm, bu video danışıqdır. Bilirsən, danışıq görünür, o qulaq materialından çıxır, olur göz materialı, Nailə xanım. Bəli. Onu görürsən. Bu adam danışanda adicə, küçədə gəzəndə kimləsə danışanda belə danışır. O ki, qaldı ssenari yazmaq, əsər yazmaq, bunu filmə çəkmək. Oktay müəllimin bir filmi də vardı, Gecə Söhbəti filmi. Onu nəinki qadağan etdilər, hətta onun negativini yudular.
Neden? Ne var idi onun içinde? Ah, bu çok yaralı garibe, garibe bir növ yaralıdır. Bu qadağan olundu. Neden? Bu film pritça kimi ve metaforik, yine ben sevdiğim bir janr, metaforik senedli bir film idi. Hayatın kontrastlarını, ziddiyetlerini, absurdlarını bir araya verip, siz bakmışsınız ona? Yok. Yok, bir gün göstereceğim. Ha, sizde var o. Var, ben uğurlamıştım bunu. Aa, çünkü belli, o tamam ortadan var. Götürüldü, ona göre. ve orada geceyle gündüzün ziddiyetli anları gösterilirdi. Ve o cümleden sakit, çok rahat ve sanki yukuya gitmiş bir küçe, günüz ve geceyle uzaktan dehşetli musikiyle, tabii ki Allah gani rahmet eylesin, Rafik'in musikisiydi. Çünkü ben Rafik'le işleyirdim öyle bütün filmlerimde. Uzaktan gür ışıklarla ve dehşetli musikiyle, hansı ki musiki tankın hareketini ve seslerini yamsılıyor. Tanklar gelir üstümüze. Gelir, geçir ve yok olur. Bu sadece olarak gecenin gerginliğiyle günüzün rahatlığı, metafora. Ve eksine de var idi orada. Gece rahatlık, hamı yatıp, hareket yok ama günüz gaza, ölüm, zat, sanitariye maşınları, tecili yardım, polis, zat. Bak, böyle şeyler. Baktılar, Allah rahmet eylesin. Onlar hamsi Bolşevizm dövrünün memurlarıydı ve onların vazifeleri var idi ki, ideolojiye cephesinde yani nezaret eylemek. Çağırdılar beni şeye, devlet kinematografi komitesinin kollegiyasının iclasına. Benim de yaşım ne kadar olabilir? 26, 27, cavan adamım. Onlar, o büyükler oturublar. Kinematografiyadan da var ve böyle ideoloji adamlar da var. Ha, ki siz bu filmden ne demek istiyorsunuz? Siz Sovyet ordusunun tehlikesini mi millete göstermek istiyordunuz? Bu neydi? Filmde metin yok. Onlar öğreşimler ki senedli filmde diktör metni, kommentari, tebligat, ne bileyim, böyle ideoloji, dil vesaire yoktu. Yalnız sen dediğin gibi tasvir, musiki ve montaj. Dövr ile dövriydi. Vakıf Musabazade'nin bığını kırkıp efret çık diyen dövriydi. Yani ki poetik bir şeydi. Ben böyle düşünmemişim. Ama hayat ziddiyetlidir. Hayatta yaşam da var, ölüm de var. Tabii ki. Buna da tabii bakmak lazım. İller geçti. İller geçti. İnciklik kaldı yüreğimde. Ama ondan sonra ben o filmi koltuğuma vurup Moskova'ya da gedirdim, harasa gedirdim, harice de gedirdim ve gösterirdim ve görürdüm ki bu film uğurlu bir eserdi. Ama geçmiş olsun. 20 Yanvar'da
20 yanvarda inanın ki tüklerim biz biz olmuştu her bir şeyden. Hem de ki biz küçelerde çekiliş de eliyirdik vesaire. Ama ben birden bunu yadıma geldi bu epizod. Dedim bunlar demek çok ağıllı memurlarıydı ki onlar belki kabağdan bunu görürdü. Belki ben intuitif olarak bunu gördüm. Yıllar önce Görhan tankları eksilettirmiş. Bakı şehrine girmiş tankları. Böyle. Neydi bu? Biraz mistik bir ehvalat. Mübariz müəllim, Oktay Mirqasımovla neye göre dostluk elemeye değer ve neye göre emektaşlık elemeye değer? Biraz çetin sual veriyorsunuz. Sənət alemi bir kadar hansı mühitdə, hansı istiqamətdə işləyiriksə, aidiyyatı yoxdur. Bu sənət alemidir. İstiyor kinematografi olsun, istiyor müğənnilik sənətidir, xanəndə sənətidir, nə bilim, baletdir, nə bilim. Bunlar zəncirbari bir-birinə bağlıdır. Bilirsiniz, bax, indi Ceyran müəllimdə, Bəxtiyar müəllimdə öz söhbətlərində, yəni o fəlsəfi düşüncələr var ki, əgər uyğunsuzluq yaranır bu arada, bu insanlar bir-birini başa düşə bilməzdir. Oktay müəllim həddindən artıq səmimi insandır. Çox səmimidir. Təmiz insandır. Təmizdir də, bilirsiniz, saf insandır. Mübariz müəllim sözünün qüvvəti, bunu kim belə qoruyub, saxlayıb? Allah qoruyub, bu bəndəlik işdir. Elə qəşəyə anlatmaq olar, bunu istəyirsən, bunu kimdə 50 dəfə anladın. Həqiqətən, belə kövrək, uşaq ürək olan insandır, çox həddindən artıq təmiz insandır. Digər tərəfdən də dostluğu hər insan bacara bilmir. Bilirsiniz, müəyyən bir vaxt aşırı birdən görürsən ki, ortada bir haradasa bir çapıq yaranır. Ancaq ki, neçə illərdir biz bir-birimizi tanıyırıq və fəxr edirəm mən, Oktay müəllimə ki, belə bir sənətkarımız var sənətdə, belə bir dostumuz var. Allah can sağlığı versin, yaradıcılıq. Əlbəttə ki, Oktay müəllimin filmoqrafiyasına baxanda orada uzun bir siyahı görürük və o filmlərin hər biri haqqında geniş danışmaq olar, bir şəxsiyyəti haqqında geniş danışmaq olar. Amma biz bugünkü verilişimizin sonuna gəldik. Sonda Cin Mikrorayonda filmindən Mübariz müəllimin ifasında. Bəli, hara geçsə yenə cinə dönürük. Yenə pompaları incidəcəyik biraz. Bəli, bir gözəl bir ifanı dinləyəcəyik. Biz isə artıq sizinlə sağollaşırıq, hörmətli tamaşaçılar. Bugün biz Oktay Mirqasımovun Azərbaycan kino sənətinə layiqli töhfələr vermiş xalq artisti, görkəmli kino rejissorun ötən günlərinə qayıtdıq. Ona gələcək günlərində yeni-yeni uğurlar arzulayaraq sizinlə sağollaşırıq. Oktay Mirqasımov kinomuz üçün dəyərlidir, dostları üçün dəyərlidir, sənət dünyamız üçün dəyərlidir və rejissorun özünün gözəl bir fikri var ki, deməli, hər bir insan, xüsusilə də rejissor üçün bir təkan olmalıdır yaratmağı üçün, ona bir əhval-ruhiyyə lazımdır. Allah bu təkanı həmişə sizə versin. Bu əhvalda olasınız ki, yaradasız və bizim kino ekranımız gözəl-gözəl sənət əsərləri ilə əbədi yaşasın. Çox sağ olun, Oktay müəllim, varlığınız üçün. Siz çox sağ olun. Minnətdarıq sizə. Nailə xanım, çox sağ olun. Siz sağ olun. Verilişimizin adı ötən günlərdir də. Bəli. Belə-belə deyil. Belə ötən günlərdə, yəni dünəndən danışırıqsa bu, elə bunun fəlsəfəsi var. Ötən günlər ötür bir qatar kimi, elə bir kəndin içindən gedir. Hər gün bir qatar, bir vaqonlardır da. O ötən günlərdən kim çox saxlaya, o günləri tutub saxlaya bilirsə, sənətdə də, həyatda da iqid, qəhrəman odur. Oktay ötən günlərin böyük əksəriyyətini tutub saxlamış 16 yaşında bir uşaq olaraq yenə qalır. Öpürəm sən. Çox sağ olun. Əziz tamaşaçılar, dəyərli şəxsiyyətlərin həyat və yaradıcılıq hekayəsinə elə ötən günlərdə qonaq olun hər zaman. Bugünlük isə bu qədər. Sağ olun, sağ olun.